günlərini, həmin o dəhşətli 1992-ci il fevralın 25-dən 26-sına keçən gecəni unutmayaq. Sizləri Azərbaycanın azadlığı, müstəqilliyi və ərazi bütövlüyü uğrunda döyüşlərdə şəhid olanların və Xocalı faciəsində həlak olanların əziz xatirəsini bir dəqiqəlik sükutla yad etməyə dəvət edirik. Allah rəhmət eləsin. 26 fevral 1992-ci il. Fevralın 25-dən 26-sına keçən gecə. Tarixdə analogu olmayan bir faciə yaşandı. Elə bir dəhşət ki, hələ yer üzü belə müsibət, belə vəhşilik görməmişdi. Evlərə od vuruldu. Torpaq qana qərq edildi o gecə. Düşmən rəhim diləyən qocaya, xəstəyə, qadına aman vermədi. İndi isə məktəblilərimizin hazırladığı kiçik ədəbi bədii kompozisiyanı sizlərə təqdim edirik. Yanımda doğuldum, sən içinə köçmüsən, nağıl dili olmasın, qır körpüdən keçmisən, nəyinə güvənmisən, nəyinə and içmisən, toyuna, bayramına bir vaxt salam verərdim, salam Xocalı dərdim. Elim ətəyə çatmır, əlim göylərə dəyir, ələyənlər əyilib, əyilməzlər əyid. Yetim uşaq görəndə yaralarım göynəyir, bu dərd tək mənim olsa ürəyimdə çəkərdim, salam Xocalı dərdim. Qara qərib daşı var hər əylən xurcunun, istəyi gizli deyil burnumuzun ucunun, sağlığını istəyir axı borçlunun, sənin dərdin olmasa indi çoxdan ölərdim, salam Xocalı dərdim. Məni daş dər kündələ, məni qum kimi yoğur, bu dünyanın havası məni dördəlli boğur, üzümə bahar doğmur, üzümə payız doğur, əlim əlinə dəysə ayağını öpərdim, salam Xocalı dərdim. Mən qanımı görmüşəm düşmənin qaşığında, eşqim dəli olubdur həsrət yaraşığında. Bir tonqal çatacağam mən bu dərdin işığında, sevincim inciməsin, mən dərdimə güvəndim, salam Xocalı dərdim, sağ ol Xocalı dərdim, sağal Xocalı dərdim. Sen benim kökümde çarpan rəksən
Şuşada xarici jurnalist var. O bizə gələndə bu xəbəri qəzetlərdə işıqlandı. Yalvarıram sizə yalvarıram. Kömək edin, Xan kəndini ateşə tutun. Qorxub geri çəkinsinlər. Xarici jurnalistlik yanında ateş açıb özünüzü təcavüzdən göstərə bilmək üçün gözün ay bacı, biraz da dözün. Bakı, Ağdam, Şuşa, səsimə cavab verin.
qızına qıydı, namus elə keçməsin. Ana körpəsini boğdu, səsə düşmən gəlməsin. Qız qayadan atıldı, düşmən üzü görməsin. Əli qızdan ismətli, gəlinlər hayalı, qeyrətdən çadır örtmüş Xocalı, vay Xocalı. 613 nəfər şəhidinə qurbanam, Kəbəyə gedək, çiçəyinə qurbanam, İçimdə körpü ölmüş, beşiyinə qurbanam. Dilində vətən andı, vətəni Kəbə sandı, oğlum vətən oduna, pərvanə kimi yandı? O fevral gedəsi şaxtarı bir gün, əsası qoydu ən böyük sülmün. Xocalı qırğını, Xocalı üzünü, vətən ağrısıdır bu matəm günü. Dünyada heç belə qırğın olarmış, insan da insanı palçalayarmış. Düşmən budurdu iç yüzünü, tanıtdı dünyaya onlar özünü. Gözləyib, gizləyib zaman sirrini, dəyişib dünyanın işi amalı. Deyəsən yetişir qiyamət günü, bəddəsiz küləklər əsir Xocalı. Sərt gəldi fevralın 26-sı, Alqana qərq oldu bulaqlarda su. Qəfildən qurudu bir yurdun yası, bir kəsə çatmadı səsim Xocalı. Dinmirəm gözümdə gilənir yaş, yadıma düşdükcə o gün o savaş. Qız ana itirdi, qardaşı qardaş, mən necə dayanım susum Xocalı. Od yağdı, düşdü ki təşvişə, nələr fəryadlar dirəndə ərşə. Allah baxmadı bu haqsız itə, titrədik biz əsim Xocalı. Əzəldən əl atıb böhtana şərə, çaqqallar toplaşıb güc gəlir şirə. Matəmə büründü yurt birdən birə, ötüşdü bir qəmrün səsim Xocalı. Nə görüb nələr çəkməyib başın, ot tutdu o gecə torpağın daşın. Dul qalmış gəlinin gözünün yaşı, bəs necə qorudun kəsim Xocalı. Sənə ana dedim dünya, nə qədər qəm yedim dünya. Söylə mənim nəvəmi, niyə yetim qoydun dünya. Gələn səsim qoy ucalsın, yerə göyə səda salsın. Ey nəvəmi yetim qoyan, sənin nəslin yetim qalsın. Həmin gecə Xocalı sakinlərinin üzləşdikləri müsibətlərin hansı birini deyəsən, hansı birini yazasan. Şəhərin 800-dən artıq sakininin həyatına son qoyuldu. Bir gecənin içində 8 ailə tamam məhv edildi. 1275 sakinimiz əsir düşdü. Yüzlərlə yoldaşımız bu və ya digər dərəcədə bədən xəsarəti aldı. Dağ görkəmi saxlamadı, güney getdi, quzey getdi. Tankın topun zərbəsindən məbəd uçdu, muzey getdi. Xocalıda, Xocalıda, bir qasırğa tufan ola, o torpağa qarşam mən. İnanma ki sətin ola, küstüyümlə barışam mən. Xocalıda, Xocalıda, körpələrin nə günahı, güllələndi beşiyimdə. Əsir oldu necə insan, öz evimdən eşiyimdən. Xocalıda, Xocalıda, anaların naləsindən bu yer bu göy dağılmadı. Güllə dəymiş ürəkləri qan apardı sağalmadı. Xocalıda, Xocalıda. Körpələrin nə günahı, güllələndi beşiyində. Əsir oldu neçə insan, öz evindən eşiyində. Xocalıda, Xocalıda, zülüm ərşə dirək oldu, nə tüstü var, nə ocaq. Şəhidlərə kəfən oldu, qara torpaq, qucaq-qucaq. Xocalıda, Xocalıda. Xocalımı mənə ver, gəncliyim qalıb orada. Ayaq yalın qaçdığım, torpağım qalıb orada. Xocalımı mənə ver, bağ bağçam qalıb orada. Heç zaman dolmayan xatirəm qalıb orada. Xocalımı mənə ver, anam tək qalıb orada. Nə vaxtdandır görmürəm
vahimə bürüyür. Qarlı boranlı bir qış axşamı idi. Sanki göydə buludlar belə bu kəndin faciəsini anlayır. Hamı təşvişdə idi. 1992-ci il fevral ayının 25-dən 26-sına keçən gecədə erməni ordusu yavaş-yavaş kəndi yaxınlaşırdı. Birdən kəndi top ateşləri bürüyür. İnsanlar hələ bir yerə qaçır. Ağlaşma, qışqırıq, aləmi bürüyür. Dünya tərsinə çevrilir sanki. Ana balanın axtarır. Elxan və Leyla bu dəhşətli dünyanın qurbanlarından idi. Bacı və qardaş əllə düşüb bu soyuq qarlı qış axşamında bu günə qaçmağa çalışırdılar. Bacı, əllərimdən bərk tutdu. Qardaş, artıq saçdan oluram, gedə bilmirəm. Bacı, artıq gedir. Qorxma, mən yanındayam. Əgər biz bu sıldırımı dayalararsak, ermənilər bizi tapa bilməyəcəklər. Qardaş, artıq ayaqlarım donub gedə bilmirəm. Qardaş, öldür məni, ermənlərin əlində. Bacı, amma mən səni qoyub necə gedə bilərəm? Ürəyim gəldir axı. Qardaş, get, yoxsa sən də ermənilərin əlinə keçərsən, qardaş, yalvarıram, get. Bacı, sən mənim namusum, qeyrətimsən. Ölsək birlikdə ölər, vətənə qurban gedərik. Dur, gedək bacı. Qardaş, yalvarıram, get, qardaş, yoxsa ermənilər Yox, gələr. bacı, biz birlikdə ölməliyik. Qardaş, yalvarıram, get. Yox, bacı, mən səni qoyub gedə bilmərəm. Qardaş, ermənilər qaçar. Qardaş. Kocalıyam. 1992-ci il fevralın 26-sında ərazim tutuldu. Mən Xocalıyam. Mənim simamda bütün Azərbaycanlılara soyqırım törədildi. Mən Xocalıyam. Həmin gün bütün bədənimə ateşlər bürüdü. Hər yanım odlarla yandı. Övladlarım məndən didərgin düşdü. 1275 sakinim əsir götürüldü. 613 sakin, 63 uşaq, 106 qadın, 70 qoda qətlə yetirildi. 150 sakinim itkin düşdü. Mən Xocalıyam, qayıtmaq istəyirəm. Mən Xocalıyam, övladlarımı istəyirəm. Mən Xocalıyam, azadlıq istəyirəm. Mən vətənəm, qayıtmaq istəyirəm. Eşidirsiniz, bu mənim xalqımın səsidir. Yadında saxla ki, bu dava torpaq davası deyil, bu dava millət davasıdır. Erməniyə torpaq lazım deyil, bilir ki, bir qarış torpaq ala bilməyəcək. Erməniyə türkün qanı lazımdır. Əzabla kəsilən, sözlə ifadə edilə bilməyən türkün qanı lazımdır. Erməniyə uşağın gözünün qabağında ananın, Evinin gözü qabağında ayağının altına atılan qadının, atamın gözü qarşısında süngə keçirilən balanın qanı lazımdır. O mənfur gecə, nələr gətirmədi Azərbaycana. Gəlinələr keçə, əsillər keçə, tarix bağışlamaz onu vicdana. O gecə vicdanın sustu səsi də, insanlıq adına ləkə vuruldu. Dünyanın ən böyük müsibəti də o gecə yaşandı, matəm quruldu. 26 fevral Xocalı günü. Günlərin qarası, günlərin pisi, yayıldı ərşə də insanı önü Allah bağışlamaz, zülümkar kəsir. İlahi, bu nədir, bu dəhşət nədir? Tarixdə görünməz müsibət nədir? Qanlar ağa-ağa selə dönübdür, Xocalı qanlı bir gölə dönübdür.
körpeye bakın kolları sınmış. İnsan da bu kadar zalim olarmış. Yok, daha dözmürəm, dözə bilmirəm. Ayağım tutulub, gəzə bilmirəm. Gözlerim kör ola görmeyeydim çöş. Bedenden ayrılıp tene kalıp baş. Uzaktan bir kızın gözü oyulup, biri derisinden tamam soyulup. Ah neler çəkirəm yanır bu ürək. Sizin misasınız alınsın gerek. Hanı bu dünyada adalet hanı, ne cüne koyarmış insan insanı. Anacan, atacan, ne dedim? Beni yorgun koyup ara gidiyorsun. Sizsiz bu dünyada alacağım gittim. Bilmirəm değildim. Ben ara gideyim. Atın güllələri durmadan yenə, hamınız birlikdə düşmən üstünə, ölçək şəhid olsaq ucalarıq biz, unutmaz millətim, vətənim mənim, yaşadar hər zaman yaşadan mənim, hər kəs öləcəkdir, ölüm bir haqqdır, vətən üçün ölənlər yaşayacaqdır. Öldü bir əskər də, qəhrəman oldu. Bir əmrə, həyata nöqtə qoyuldu. Allah rəhmət etsin, ölənlər sizə, həm mərhəmət etsin millətimizə. Şəhidin məkanı əbədi cənnət, bunu dərk etsəniz, böyükdür hikmət. Öldür, ölümünlə ucaldın əskər. Xalqım hər zaman qədrini bilər. Şəhidsən sən, uca bir zirvədəsən. Bu xalqın, millətin ürəyindəsən. Elini mənə ver, ey qoca ana. Qoy kömə kərək, həsəb bir yana. Bəlkə mən səni xilas edə bildim. Odur ki, mənə ver, tez ol əlini. Xocalı qoy sənə, baxın doyunca. Bəlkə görüşmədik ömür boyunca. Baxıram Xocalı, bir an görünür. Hər kəsin gözləri giryan görünür. Yurdum toz torpaqdan bir an içində.
Gedirəm. Şaxtalı bir gün əsası qoyuldu ən böyük zülmün, Xocalı qığını, Xocalı hüznü, vətən ağrısıdır bu matəm günü. Dünyada heç belə qığın olmamış, insan da insanı parçalayarmış. Düşmən bu cür açdı öz içizini, tanıttı dünyaya onlar özünü. Soyuqlu, şaxtalı fevral gecəsiydi. O gün Xocalının son gecəsiydi. Sakitcə oturmuş, sakitcə hamı, hiləgər düşmənsə öz işindəydi. Bir kimsə çatmadı sənin dadına, düşmən də yamanca amansız oldu. Tankları, dostları verib qabağa, bütün Xocalının qan ilə yudu. Xalqımızın başı çox bəlalar görmüş, çox çətinliklər görmüşdür. Bu çətin yolda canından keçən oğul və qızlarımız çox olmuşdur. Bu qəhrəman oğullarımızdan biri də Xocalı qətliamının son nəfəsinə kimi lentə almış və bütün həqiqətləri dünyaya elan etmişdir. O həm kamerası, həm də həqiqi silahla döyüşdə iştirak edirdi. 1992-ci il iyunun 15-də Naxçıvan kəndinin yaxınlığındakı ağır döyüşdə həlak olan Çingiz sonadək kameranı söndürmədi. Görmürəm məzarın, gözüm tutub yaş, səni əvəz etmir üstümdəki daş. Alışıb yanıram qardaş, baxdıqca dansız daş üstünə Çingiz. Sevinməsin səni öldürən düşmən, ölməzlik qazandın ölümünəsən. Baş əyirmi önündən millətlə vətən, Allah yazan ömrü kəsdi nə Çingiz. Şəhid məzarından başlayır vətən, göydən ruhunuzdur, nur olub enən, göydən ruhunuzdur, nur olub enən. Vətən yarasına olarkən məlhəm, durdu qəfil güllə qəsdinə Çingiz. Çəkə-çəkə bu torpağın dərdini, çəkmədi namussuzluq dərdini. Çəkindi qorxaqlar, çəkəndə Çingiz, çəkildi göylərə əbədi Çingiz. Dizim dağlarda qaldı, gözüm dağlarda qaldı. Doymadım vüsalından, gözüm dağlarda qaldı. Əzizim dağlar məni, yandırıb dağlar məni. Nə analayla deyər, nə qardaş ağlar məni. Duz bastılar yarı,
gecədir ki, onu yalnız soyqırım hesab etmək olar. Soyqırım deyirəm. Ona görə ki, bundan dəhşətlisi yoxdur. Bu dəhşət əliyalın, günahsız cəmaata qarşı çevrilmişdir. Bu tək Xocalıya qarşı deyil, bütün Türk dünyasına qarşı genosid edir. Seni de beni de öldüler. Kesimimize rehm eylemez. Onu sakitləşdir. Yoxsa düşmən bizi tapıb öldürər. Yazıq uşaq. Bəlkə ona soyuqdur. Həm soyuqdan, həm də acılıqdan ağlayır. Düz değilsen, gör bu alçaklar bizim başımıza ne oynatsın. Ana bizim günahımız nedir? Sən getdilər. Uşağın səsi kəsdi. Bax gör nə olub. Bala, ola bilmez. Bu düşmanlar benim öz babamın katil ettiler. Onu ben seni öldürecektim. Sen bizim intikamımızı alacaktın. Bala, yolun şirin olsun. Koysan nefesine laylatalım. Lay lay dediğim yatasan. Güzel güle batasan. Güzel gül içinde. Şirinimi tapasan. Lay lay beşim lay lay. Evim eşim lay lay. Sen geç şirinli koya. Senin geçelim. Sudan seliği gelir. Taştan gibi gelir. Ayrılmış oğlum. Senden geriye gelir. Gel ay bacı, gedək bunu bir yer, körpəni bir yerdə dəfn edək. Yok! Allah bilmez! Ben az babamdan ayrılabilirim. Gəl, gəl. Allah bu ermənilər Fevralın 25'inden 26'sına kadar 26'sına geçen gece Ermeni silahlı dəstələri Xocalıya hücum edib. 613 nəfər ölüb, 487 nəfər isə şikəst olub. 1275 nəfər isə dinc, sakin, qocalar, uşaqlar, qadınlar isə əsir götürülərək ağlasığmaz işgəncələr verilmişdir. 7 ailə tamamilə məhv edilmişdir. Artıq 26-sı səhər Xocalı şəhəri ermənilər tərəfindən işğal edilmişdir. Artıq tarixə Xocalı soyqırımı kimi qanlı hərflərlə yazılmışdır. Qəlbim yanır, alovlanır, qalanır. Yetişəydim bulağına ay Şuşa. Xatirələr görüşünə yollanır. Yetişəydim bulağına ay Şuşa. Bir uşaqdım, ayaq bastım yoluna. Valih oldum yamatına, ayağına. Ayaq yanı yollanaram qoynuna. Yetişəydim dolağına ay Şuşa. Bizim nədir? Qiymətini bilmədik. Qorumadık, aciz qaldıq, büdrədik. Sıngıl olam ya Qaradaş, ya Ləpik. Yetişəydim çaylağına ay Şuşa. Sellər kimi qaynayaydım, axaydım. Ne insan olup düzlərinə yağaydım. Üst sökəyib dil dolusu ağlardım. Yetişəydim torpağına ay Şuşa. Niyə bezarı saldı bu illər? Hanı dağlar, hanı xarı bülbüllər? Qış səni ürəyimə yaz gələr. Yetişəydim yaylağına ay Şuşa. Sen dünyada məşhursan, kəsilmiş başlarınla, tökülmüş gözlərinlə, buz tutmuş körpələrlə, düşünmüş cəsədlərlə. Bu şəhər boş şaxtalı, qışı qırmızı qarlı. Nəydi ki günahım o balaca körpənin, isti ana qucağı buz bağlayıb onun üçün. Kəşdirə sinəmə, bizdən dağını, söndürdülər yanan od ocağımı.
Keşələr gözümə yak torpağını, məni bağışlamaq kəlbəzər Allah. Külək ol tez yay, külək ol tez yay. Külək ol tez yay. Salam Azərbaycan, mən Aslandıra adamını ad cənəsimini öz bağına bəsləyən tarixi faktlarla ölkəmizin qədimliyini canlı sübutu olan Füzuliyəm. Zəngilan Quballı, Füzuli ağdam, sizsiz dağlanır ürəklər yaman. Sizi azad edək, gəlgən bu zaman, vətən həsrəti yandırır məni. Salam Azərbaycan, mən 1993-cü ilin 31 avqustunda işğal olunmuş Qubalıyam. Əliyarın vətən eşqi ilə dönən ürəyinin həsrət nəğməsiyəm. Qurban olum əziz qardaş, Quballıya apar məni, gözlərində quruyan yaş, Quballıya apar məni. Salam Azərbaycan, mən Zəngilanam, gəzrini mən səndən aralı bildim. Qəlbinin yenə də yaralı bildim. Nə qədər şeydir yarat bildim, yara sağlam mı görək Zəngilan. Haydi vətən oğlu ayağa qalxın, biz əsl oğluyuq bu doğma xalqın. Əməllər əyilir, fikirlər dağın, biz güc almalıyıq Muğandan, Mirdən, heç vaxt gedə bilməz Qarabağ əldən. Allah bu talihi yazdı bizlərə, Gəncədə yazıldı gülən üzlərə. El-oba dağıldı, düşdü düzlərə, çox yerlər dolaşıb gəzmişəm ağdam, sənsiz yaşamaqdan bezmişəm ağdam. Ömrüm pillə-pillə sökülüb gedir, göz yaşım yağış tək tökülüb gedir. Ümidim duman tək seçilib gedir, əlimi dünyadan üzmüşəm ağdam, sənsiz yaşamaqdan bezmişəm ağdam. Hey gəzib tapmayıb səni gözlərim, sənsiz diklənibdir qəmli sözlərim. Əbiş ağacı olub ayaq izlərim, vətənsiz vətəndə azmışam ağdam, sənsiz yaşamaqdan bezmişəm ağdam. Gələcək nəsil üçün özüm becər ək, düşmənin üstünə çıxıqar kal tək. Dərisini soyub boğazından çək, qorxma qara sudan, sən qara sevdən, heç vaxt gedə bilməz Qarabağ əldən. Yuxum ərşə çəkilir, görmədiyim gündən səni, gözümün yaşı kəsmir, sənə gəlməyəndən bəri. Canım paramparça, ruhum pərişan, dirikən, ölüyəm, sənsiz Qarabağ. Mənim yaralı atam, bəlalı anam Qarabağ, türk torpağı, türk yurdu, gözlərimi yaş yudu, sənsiz necə yaşayım Qarabağ. Xalqının və dünyanın bütün namuslu insanlarının yaddaşında kədərli, matəmli bir gün kimi qalacaqdır. Biz vəhşicəsinə öldürülmüş, işgəncələr verilmiş, şikəst edilmiş həmvətənlərimizin xatirəsi önündə baş əyirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Fevral 1992-ci il. Quşbaşı qar yağan sərt qış gecəsi. O gecə dəhşət yaşadı Xocalı. Elə bir dəhşət ki, hələ yer üzü, belə müsibət, belə vəhşilik görməmişdi. Evləri, şişləri od vuruldu, torpaq qana qərq edildi o gecələr. Düşmən rəhim diləyən, qocaya, xəstəyə aman vermədi. Uşaqlar valideynlərinin gözü qarşısında xüsusi qəddarlıqla qətlə yetirildi. Bugün biz sınavda yaşadı xalqı, ən böyük kədəri daşıdı xalqı. Oy bilsin eşitsin ermənilər, qisas qiyamətə qalmaz deyirlər. Gəlsə hücuma başlarlar.
Dünya hanı Xocalı. Bununla da tədbirimiz yekunlaşır. Diqqət